Şamaxıda görmə problemi olan insanlar bugün sevinç içərisindədir. Səhər saatlarında rayona gələn həkim birqadası Şamaxı rayon xəstəxanasının həyətində səyyar klinikada əməliyyatlara başlayıb. Akademik Zərif Əliyev adına Milli Avtomologiya Mərkəzi Şamaxda səyyar xidmətlə vətəndaşları qəbul edir. Hazırda biz səyyar klinikanın önündəyik. Ümumilikdə 300 nəfər qeydiyyatdan keçib, amma səyyar xidmət 2 gün Şamaxda olduğu üçün 20 əməliyyatın elə burada baş tutacağı gözlənilir. Səhiyyə Nazirliyinin təşəbbüsü ilə Şamaxıda göz üzrə həkim mütəxəssislərdən ibarət səyyar klinika vətəndaşlara xidmət göstərib. Akademik Zərif Əliyev adına Milli Avtomologiya Mərkəzindən gələn yüksək ixtisaslı həkimlər Şamaxıda 300 xəstəni qəbul edib. İndi bu günləri səyyar dəstə gəlib, Milli Avtomologiya Mərkəzindən həmin xəstələr pulsuz burada əməliyyat olunacaqlar və eyni zamanda da bizdə poliklinikada da həmin Avtomologiya Mərkəzinin həkimləri xəstələri pulsuz müayinə edirlər. Şamaxı rayon Mərkəzi Xəstəxanasının poliklinika şöbəsində başda müayinə və müalicədə bir çox xəstələr şəfa tapıb. Bütün rayonlarda olduğu kimi bizim də rayonda bu dəqiqə kataraktalı, ondan glaukomalı xəstələr çoxdur, çox təsadüf olunur. Yəni bütün xəstələrimizin buna imkanı çatmır ki, gedib mərkəzdə, yəni Akademik Zərifə xanım Əliyev adına gözün üstündə bunu Milli Avtomologiya Mərkəzində onu əməliyyat elətdirsinlər. Əsasən kataraktan əziyyət çəkən göz xəstələri müayinə olduqdan sonra əməliyyat otağına giriblər. Həyəcanla gözünün açılmasını gözləyən insanlar sevinç içərisində idilər. Neçə illərdir görmə qabiliyyətini itirən bu insanlar artıq bu gündən sağlamlığa qovuşublar. Əladır, sağ olsunlar. Bakı şəhərindən durub gəliblər bura Şamaxıya. Müayinə edirlər. Müalicə lazım olana müalicə yazırlar, əməliyyat lazım olanı əməliyyat edirlər. Çox sağ olsunlar, çox razıyım. Aksiya 2 gün davam edəcək. Ümumilikdə 20 nəfərin əməliyyat olunması gözlənilir. Onlardan artıq 10 nəfəri bu gün əməliyyat olunub. Biz onlara baxıb, ondan sonra haradasa 15-20 xəstəyə cərrahi əməliyyat aparacağıq. Əsas diaqnoz katarakta ilə bağlı və əməliyyat olunandan sonra xəstələrə göz daxili linza qoyulacaq və sabah yenə də baxış aparacaq. Sakinlər yaradılan bu şəraitdən razı qaldıqlarını bildiriblər. Qeyd edək ki, müayinə, müalicə və əməliyyatlar tam pulsuz şəkildə aparılıb. Tural Məmmədov, Rəşad Aydin, Mehdi Mahmudov, Kanal S xəbər.